Assalamu alaykum və rahmatullahi və bərakatuh. Şeyxül İslam İbn Teymiyyə bir nəfərin sözünə dəlilsiz tabi olmaq barəsində buyurur ki, bir nəfərin sözünə onun dediyinin səhih olması barəsində dəlil zikr etmədən onun sözünə tabi olmağı vacib görmək düzgün deyil. Əksinə bu mərtəbə yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmə aiddir və bunu Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqası üçün isbat etmək olmaz. Məzmun fətava. Başqa yerində zikr edir ki, bu barədə, yəni insanın bir nəfərin sözünə dəlilsiz olaraq tabi olmaq barəsindəki, deyirlər ki, məsələn, filan kəs deyirsə, yəni, onun sözü qəbul olunur, dəlilinə baxmayaraq. Hə, o dedisə, qutardı, getdi. Bu barədə Şeyxülislam deyir ki, həzə təbdilun liddin. Bu, dini dəyişməkdir. Bu, Allah subhanəhə və tealənin nəsraniləri ayıbladığı şeyə bənzir ki, Allah subhanətə Allah buyurur ki, İttəxəzu əhbərahum və rəhbənəhum ərbəbən min dünilləh vəl-məsih ibnə Məryəm. Onlar öz alimlərini və abidlərini Allahdan başqa özlənlərə götürdülər və Məryəm oğlu Məsihi. Şeyxülislam, yəni bir alimləri qoyub başqa alimlərə təəssübkeşlik edənlər barəsində buyurur ki, وَمَنْ تَعَسَّبَ لِوَاحِدٍ بِعَيْنِهِ مِنَ الْأَئِمَّةِ دُونَ الْبَاقِينَ فَهُوَ بِمَنْزِلَةِ مَنْ تَعَسَّبَ لِوَاحِدٍ بِعَيْنِهِ مِنَ الصَّحَابَةِ Dünəl bəqim. Kim başqa imamları tərk edib bir imamın özünə təəssübkeşlik edərsə, o insan başqa sahabələri tərk edib bir sahabənin özünə, sahabələrin birindən özünə təəssübkeşlik edənin mənziləsindədir. Və o da Kərrafidi, əlləzi yətəəssəbu li-Aliyin dünəl-xuləfə ittələsəti və cümhur-ı sahəbə. O da rafizi kimidir, hansı ki, Əli radiyallahu anhiyə təəssübkeşlik edir, üç xəlifəni və sahabələrin çoxunu tərk edir və kəl-xarigilləzi yəqdəxu fi Uthman və Ali radiyallahu anhümə. Və o, xavaricilər kimidir, o xavaricilər ki, Osman radiyallahu anhü ilə Əli radiyallahu anhüyə tən edirlər. Amma, yəni, Əbu Bəkir radiyallahu anhü ilə Ömər radiyallahu anhüyə mədh edirlər. Və sonra Şeyxül İslam buyurur ki, rəhiməhullah, fəhəzihi turqı əhlil bidə'i vəl əhvə əlləzine səbətə bil kitəbi və sünnəti vəl icmə ənəhum məzmumun xaricun əni şəriəti vəl minhəci ləzi bəəsə Allahu bihi rəsuləhu sallallahu aleyhi və səlləm. Şeyxülislam buyurur ki, bu yol, yəni hansı yol, alimlərin birini götürüb, birinə təəssübkeşlik eləyib, başqalarını tərk edən yol, bidət və hava əhlinin yoludur. O şəxslər ki, kitab, sünnə, icma ilə onlar məzəmmət olublar və şəriətdən və minhəcdən, yəni Allahı, Peyğəmbər sallallahu aleyhi və səlləmi göndərdiyi minhəcdən və şəriətdən çıxıblar. Sonra buyurur ki, فَمَنْ تَعَسَّبَ لِوَاحِدٍ مِنَ الْأَئِمَّةِ بِعَيْنِهِ فَف۪يهِ شَبَهٌ مِنْ هَا اُلَى Kim imamlardan birinin özünə təəssübkeşlik edərsə, onda bunlara bənzərlik var. سَوَاً تَعَسَّبَ لِمَالِكٍ اَوْ الشَّافِعِ اَوْ اَبِي حَن۪يفَ اَوْ اَحْمَدٍ اَوْ غَيْرِهِمْ İsteyir. Təəssübkeşlik etdiyi İmam Malik olsun, istəyir İmam Şafi olsun, istəyir Əbu Hənif olsun, istəyir Əhməd olsun və başqalar olsun. Məzmul Fətavanın 22-ci cildinin 252-ci səhifəsində. İxlasla.com saytı tərəfindən təqdim olundu.